Dünen Qarabağda itkin düşmüş hərbçi valideynlərinin Ermənistan Parlamentinin Müdafiə Komitəsinin sədri Andranik Köçəryanla görüşü olub. Bu barədə məlumatı Qaraparaq qazeti yazıb. Maraqlı məqam odur ki, görüş Xankəndi şəhərində baş tutub. Qazet Köçəryanın Xankəndiyə Azərbaycanın icazəsi əsasında gəlib-gəlmədiyi haqda heç bir məlumat verməyib. Qeyd edək ki, Ermənistandan Azərbaycanın hələlik Rusiyanın sülhməramlılarının nəzarətində olan hissəsinə Laçın dəhlizi vasitəsilə qanunsuz səfərlərin dayandırılması barəsində Prezident İlham Əliyev və Azərbaycan Xarici İşlər Nazirliyi İrəvana dəfələrlə xəbərdarlıq edib və bunun ağır nəticələrinin olacağını bildirib.